görür Mehriban. Deməli, Həbibi qardaş, yenə də deyirəm, yəni məni yanlış anlama. Mən dünəndən dedim sadəcə proqramda çox sözlər qarışdı, aləm bir-birinə, onu deyə bilmərəm. Sadəcə bir qadınlıq qüruru, bir də kişi qüruru var. Mən sadəcə sizə demək istəyirəm ki, sizin kişilik qürurunuz nə qədər bu qədər həzm eləyir ki, qadın sizi istəmir, siz deyirsiniz belə. Sonra xanıma deyirəm, bəs sən əgər həqiqətən də bu adam mənim bura gəlməyimin artıq məqsədi çatmır, başım. Mən dünən Zahura deyirəm ki, Zahur, yaxşı, bu Esmer xanım onda niyə gəlib bura? Nə üçün gəlmişdi? Əfsanə. Ey, əfsanə. Niyə gəl? Üzr istəyirəm, Nigar xanım. Niyə gəlmişdi? Yəni, mən dünən baxıram, arada belə görəm ki, belə gülürsən, sonra deyirsən ki, mən səni bağışlayacam. Onda niyə Zahurun yanına gəlmişdi? Oyun oynayır. Mehriban xanım, niyə Zahurun yanına gəlmişdi? Yəni, bir qürur var da, qadın qüruru var. Bax, deyəcəm. Bitib, bitdi. Gedirəm, verirəm, alimentə, boşanıram, mən uşaqlarımı ayrı özüm yaşayıram. Mehriban xanımın bilmədiyi şeylər var. Dəfələrlə bu şeylər olmuşdursa, siz deyirsiniz ki, belə də dəfələrlə olub. Niyə görə sən özü qarantiya alıb polisdə belə bir şey var? Mən özümü can güvənliyimə görə polisdə çağırır onu, yazdırır ki, bundan sonra mənə bir xətər gəlsə, mənə yaxınlaşsa, filan-filan bir şey var da, mən bəlkə doğru dildə deyirəm, belə bir qanun var. Məsələn, mən özüm üçün eləmişəm. Dəfələrlə olub deymişəm ki, filan kəsəm, mənə zərər gələ bilər, əgər gəlsə, bu insandan gələ bilər. Olub, sən niyə bu bir il içində eləmədin? Bugün də, dünəndə baxıram ki, haradasa sən mənə dinən, başımı patlatmağımı dinən, mən sənə barışıram. Onda sənin qadınlıq qürurun harada qaldı. Yox, Mehriban xanım bilmədiyi bir şey vardı. Yəni, indi mən deyəcəm, açıqlayacam. Mən danışandan sonra zəhmət olmasa, tamam. Deməli, belə bir mövzu var ki, bunu mən düşünürəm, açıqlamamsa. Bura gəlib ilk əyləşəndə ilk verdiyim sual. Danışdın 2 dəqiqə. 2 dəqiqə sonra mən dedim ki, Zahur, bu mövzu mənə çox müəmmalı gəlir. Və bunu burada eşidənlər oldu. Və dedin ki, yox, o gəlib məni vurub, o psiki xəstədir, o içkiyə alüdəlidir və s. Mənim Həbibi ilə bir danışığım oldu, bu gözüvün qarşısında oldu və sən kamera səni çəkməyəndə mənə oradan belə-belə gözqaş eləyirdin ki, danışma. Amma mən gələcək qonaqlarımıza da deyirəm, məndə elə bir şey yoxdur ki, siz mənə gözqaş eləyin, mən danışmayayım. Mən düzü biləndə deyirəm. İndi açıqla, çünki sənin açıqlamayacağını mən bilirəm. İndi sən də gələn, niyə səni vurub? Bəraiyyəti yoxdur, cinayəti çəkməli cəzasın. Sənə sualım var. Vurub mu? O səni, bəli, vurub. Qəbul elədi ki, vurmuşam. Niyə tutmuyum? Yo, yo, o heç, o heç. Bir dənə bu... Yo, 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 niyə heç? Deyəcəm, niyə vurub? Yo, yo, niyə heç? Dedim, axı cinayətdir. Vurub və bunu təsdiqləyib. Yo, yo. Həbibi, təsdiqləmirsən mənə şəxsən və burada səs yazıları gedir. Vurmuşam mı sən onu? Yox, elə demədin. Sən dedin ki, mən bilmədim əlim. Dedim, niyə kafelindən vurmuşsan onun başına? Axı, o elə bilərdi. Sən də mənə dedin ki, mən bilmədim əlimdə nə var deyə. Mən görmədim, onunla vurdum. Və sən indi bilirsən ki... Bir saniyə, Nigar, bir saniyə. Hadisəni bizə danışa bilərsən, Həbibi indi. Sən də düzün danışacaqsan, əsəni. Xayiş elə, Nigar. Onun dilindən tək onun danışmasını istəyirəm. Hadisə necə oldu? Əfsanə idarə eləmədi, Zahur sual soruşur. Gündüz vaxt idi, mən... Aramız yaxşı idi, çox yaxşı idi. Mən də söz vermişdim ki, yəni qardaşı da mədə ki, evzə tut bir yaxınlıqda, yığışın gedin uşaqlarla bir yerdə qalın. Gəldim bunların evindən 3-4 ev bəri bir ev vardı, boşalmışdı. Kvartirən götürdüm oranı, köçdüm evə. Mən də bu gedəndən, yəni... Çox da belə özüm şey eləməm, namaz qılırdım. Düz 2 ay namazımı qıldım, içkidən uzaq edeyim, dedim ki... Tamam, aydındır, oraları bəllidir. Nəsə, veçlərimi qoydum evə, uşaqlarım da gəldi yanıma, gedim, gedin anozu başa salın. Axşama, 5 gün, 3 gün gözləyərim, ev yoxdur. Yəni, o özünə gəlsin, biraz əsəb ola bilə, qaydaq evə. Dedək, yaxşı. Çıxdım şəhərə, ev yəsi mənə zəng elədi. Tez gəl bura, sənin bunun qardaşı arvadı gəlib orada başlayıb səsküyü sap ki, bunu burdan qovun, burada qalmasın. Mənim qəstimə də o dedikim adam, Səidə xanım. Mən oradan evyəsində pis təqdim edib, qovun burada, bu qan salacaq, beləcəm, o mənim o niyyətim yox idi. Həmən günü mən də axşam gəldim evə, başladım içməyə, əsəb vəziyyətdə. Tək də içməmişəm, yəni mənim yanımda şahidlərim də olub, yəni...
3 nəfər olmuşuq. İçdim arağı, 1 litr arağı. Aha. Getdim, bunları yığdım ki, haradasın, dedilər, yatmışıq. Aha. Dedim, yatıbsız Allah köməz olsun. Saat neçə olardı sana? Saat 2-3 olardı. Gecə? Gecə. Zabordan keçdim həyətə. Hoppandım. Ha, hoppandım, keçdim. Qapı bağlı idi. Qapı barata bağlıydılar axşamlar. Qapını takıldatmadın? Yo, yo. Keçdim həyətə. Amma dünən mən deyirdi ki, deyirəm. Qapını takıldatmışam. O... Keçdim... Kafil zat mən görməmişəm, amma heç nə görməmişəm. Sadəcə gizləndim həyətdə. Harda gizləndin? Bunların evlərinin altı var, onun böyründə yer var. Zirzəmidə? Zirzəmiyə girmədim. Birinci qırağdan izlədim, gördüm gülürlər. Axı mənə deyiblər yatmışıq. Aha. Gördüm gülürlər, TikTok'a baxırlar, nəyə baxırlar, üç nəfər deyib gülürlər, evdə səs götürüb aləm. Girdim padvara, qulaq astım ki, TikTok səsidir. Mənim də o TikTok'u eşidəndə pis olam. O TikTok'a mən çox nifrət edirəm. Aydındır. Əfsanə icazə ver. Bir saniyə, lütfən. Sonra gördüm, bildim ki, də mən insanam. Bildim ki, bunlar gecə çölə çıxacaqlar. Mənim də fikrim buna sözümü deməkdir. Vırmaq fikrindən getməmişəm o həyətə, qəti. Gördüm, düşdülər həyətə ayaq onunla. Sizə bağışlayın, üzr istəyirəm. Qaydanda çıxdım padvaldan. Aha. Padvanın yanına girəcəyəm çıxdım. Durdum bundan qabaq-qabaq. Gəlin çıxdı qabağıma. Gəlinləri çıxdı qabağıma. Mən bunu qəti vurmaq fikrim yox idi. Mən bunu qucaqlayıb, məsəl üçün, istəyirdim, hər içəndə bu yadıma düşür. Çox istəyirəm, mən istəyirəm ki, bunu görəm, rahat olam. Aha. Gəlin başladı yerdən şılağını götürdü, başladı başıma, qoluma. Aha. Mən heç buna yaxın durmaq istəyirəm. Fəzə deyəcəkdim ki, bas sən yatmışdın, mən o niyətə gəlim. Niyə məni anlattın? Aha. Kafilzad olmayıb, yalan söhbətdir. Qəti olmayıb. Əlim olub. Bax, mənim aha, əlim kafil kimi bir şeydir yenə gəlsə. O məni vırdı vırdı, məni qızışdırdı. Mən o niyyətə gedməmişdim. Qızışdırdı, onu itələdim, buna bir dənə yumruq attım başından. Bu sümüyüm, sümüyüm tutdum bunun başını. Çıxdım, getdim. Getdim, uzaqlaşmadım da. Təzdən qayıtdım, orada yaxında bir... Yalan, mənə başqa şey dedin. Yalan. Sən reklam arasında, məndən danışıq aparanda, həbibi, başqa şey danışdın mənə, indi başqa şey danışırsan. Doğruları mən deyim indi. Dinləyirik burada, amma doğruları bilərək dinləyirik yalanları. Bir dəqiqə, mən bir kəlmə deyim. Biz burada doğruları bilərək yalanları dinləyirik. Yaxşı? Sən bilirdin sənin əlində nə var. Sən onu vuranda da bilirdin, vurduğunu da təsdiq eləmişsən. İndi keçək səbəbə. Zaten sən cəzavı çəkməlisən. Bu bir. İki, keçək səbəbə. Ayrıca, mən səbəbi bilirəm, sən niyə onu gedirmişsən ora vurmağa. Birincisi, sən kimsən ki? Sən ayrı boşanmışsan. Boşanandan sonra bir qadının yaşadığı öz həyatına görə sən gedəsən onu vurasan. Niyə? Bir niyə? İki, sən niyə demirsən ki? Bura gələndə süddən çıxmış ağ qaşıq kimi danışırsan, biz də düşürük başqalarının üstünə. Sən də denəndə niyə? Sən də bilirsənsə, bunun psixoloji problemi var və sən iki uşağın var, camadın da evində qalırsan, gəlib orada belə şeylər eləyə bilər ki, ilk dəfə deyil. Düzdürmü? Sən də bununla oturub danışardın ki, qardaş, mən səndən boşanmışam, dinlə məni zəhmət olmasa. Mən səndən boşanmışam, bax, mənim həyatım var, bu həyatımı yaşayıram, məndən aralıdır. Mənə yaxın gəlmə, mənim həyatımdaki insana bu xoş getməyəcək. Bunu açıq-aşkar ona deyəkdir. Sən də başa düşəydin ki... Bəli, çox açıq danışıb məndən. Bəli. Açıq danış. Açıq deyəndə ki, ondan o tərəfisi də var, 10% mən açıq danışdan. Nəyi açıq danışdan? Yəni, nəyə... Nə deyibsənsə, al da, etiraf edir. Nəyə danışıbsan? Yox, qarışma, sən keç otur. Bir şəxslə, burada oturmayan bir şəxslə. Mən bilmirəm, indi efirdə biz adətən vermirik belə bir şeyləri. Amma xanımın həyatında bir bəy var və o bəy ilə görüşmüsən, sənin ondan yazışmaların da var. Ay bala, bu adam onunla rəsmən boşanıbdır. Bəli, bəli, mən nə deyirəm, mən də onu deyirəm ki, yəni bu adam boşanıb. Mənim zaten dediyim odur, indi bütün millət yanlış anlayacaq. İndi mən sizdən bir şey soruşuram, dəyərli nevropatologumuz, nevroloqumuz. Bəyin elədiyi hərəkət, sağlam düşüncə hərəkətidir. Qətiyyən. Rəsmən boşanmışam. Sən Azərbaycan. Gəlirsən, yaşadığım yerin yanından ev tutursan kiriyə. Gecə ilə içib girirsən mənim evimə. Zirzəmidə gizlənirsən. Səhər heç məni çağırırsan, düşürəm aşağı. Və mənim başımdan vurursan, al qanıma, qəltan eləyib. O sənin qadının deyil artıq.
O sənə məxsus qadın deyil artıq. Yəni normal psixologiyanın adamı bu addım ata bilərmi? O sənin qadın deyil. Affekt vəziyyətində, içkili vəziyyətdə olanda təbii ki, eləyə bilər. Yəni bu xəstəlik əlamətidir deyil, amma... Yox, yox, yox. O qadın qanunən artıq sənə məxsus bir qadın deyil. İmza atıldığı gündən etibarən sən yadlaşırsan yəni, və olsa normalda uşaqların bir atarsın. İnsan lökbətanda tikdiyi, zülümlə, əziyyətlə tikdiyi evini aparıb bir S-klas maşına, köhnə bir S-klas maşına dəyişər mi? Sən Azərə nə danışıb sanki? Necə? Sonra onu satıb dəyər dəyərməzinə yiyər mi? Bu qadının həyatı, bu uşaqlarına, mənim o uşaqlara ürəyim ağrıyır. O uşaq hər ikisini də çox istəyir bunları. Hər ikisini də. O qədər qorxursan ki, o qədər qorxursan ki, o qızın başında alladırsan. Güyə barışmışıq, barışmışıq ki, o səndən şikayətçi olmasın. Elə şey yoxdur. Elə dərəbəylik yoxdur. Nə qədər də zənn eləsəz, deyil və yoxdur. Zərbə. Sən döymüsən o qızı, xəsarətin xəsarətini yetirmisən. Anay. Travma, psixoloji, mənəvi, fiziki. Məndə də şəkillərim var, məni də o vəziyyətə salıblar. Sən o vəziyyətə necə salıb? O sənə boşanıb. Bir dəqiqə, bir dəqiqə. O sənə boşanıb. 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 Boşanmamışıq, dava ilə boşanmamışıq. Ay kişi davalı, şabalı, normal. Boşanmışsan bu qadından. Yox, qadın alladı da onu. Boşanmışsan. Mən alladım da. Mən xəbərim olmayan bir şey qalacaq. Ay kişi, sənin əlində rəsmi boşanma ərizəsi var. Var, bəli. Yox, qurtardı. Sən o qadına müdaxilə eləyə bilmərsən. Bitti. Bəs uşaqları necə olacaq? Uşaqlarını döyüklə, ged alimenti ver. Verirsən alimenti ver. Verirəm. Ay sal, ged uşaqlarının xərci ilə maraqlan. Ged uşaqların nələr ilə onlarla maraqlan. Yəni uşağı sənə göstərməsə, Həbibi. Uşağı sənə göstərməsə, şikayət verə bilərsən. Uşağı sənə göstərməsə, məhkəmə versin. Qısa bir aradan sonra biz davam eləyəcəyik. Amma adam öz dili ilə etiraf edir ki, mən vurmuşam və mən o vəziyyətə salmışam adamı. Fikir səsləndirdi. Ümumiyyətlə tutaq ki deyirlər. Yəni anlaya bilirsən mi nə deyirəm? Yəni bugün sənin qadının az qalır zülümlə o iki uşağı saxlayır. Və bugün baş alovlu alovlu səndən qopmamış hələ başının alovu ola ola elə onun oğlanları ərdir də yanında. Yozdun. Bir, bir, yox. İki, sən onun həyatında kimsə, onun yaxını, qohumu yoxdur və on dədəsi, qardaşı yoxdur. Qardaşım sən onu deməyəsin. Onu demirəm. Mən kimlə danışıram bəs? Yoxdur qardaş, sən onun qardaşını, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, Seba, bir dəqiqə, sən onun qardaşını kişi hesab eləmirsən. Qardaşın kişi hesab eləyirəm. Fəsiyoda mən elə o kişidən danışıram, sən kimlə danışırsan? Həyatında başqa bir insan olmağını qəbul eləmirəm. Qəbul eləmirsən, o sənin öz işindir. Mən dediyim sözü sən ara yozursan. Sən hara yozursan mən dediyim sözü? Əfsanə. Sən mənim dediyim sözü yozursansa sənin psixoloji problemin var. Bir saniyə, Nigar, bir saniyə. Əfsanə, sənə o üç bıçaq zərbəsi vuranda, sən onunla ailəliydin yoxsa ayrılmışdın? Ay balam, sənə birincisi, sən niyə bu... Əfsanə yazıq qadındır, iki dənə də uşaq saxlayır. Yazıq bir dəqiqədir yan. Həbibi, mən üzr istəyirəm. İcazə versəniz və bütün hər kəsdən xahiş eləyirəm ki, sakitlik istəyirəm bu studiyada. Və Həbibi, sən mən hiss eləyirəm ki, bax, məsələn, istək sənin üçün nədir? Bax, belə çox istəmək sənin üçün nədir? O sevir onu. Qısqanclıqdandır. Yox, mən üzr istəyirəm. Heç kim müdaxilə eləməsin. Lütfən, hamı sakit. Sevməyən insan qısqanmaz yəqin ki. Mən sevirəm ki, qısqanıram. Həfsə, bunu belə dedə. Qısqan... Nigar xanım, çox xahiş edirəm. Lütfən. Sevirsən. Məsələn, nədir sənə görə sevgi? Necə olur sevgi? Sevgi mənə görə... Onun nazını çəkmək, qayğısında durmaq, istədiklərini eləmək, yanında olmaq, sevgiyi bildirmək, göstərmək. Bunlardır mənim üçün. Aha. Sevgini göstərmək necə olur? Məsələn, mənim sənin uşaqlığın mənə maraqlıdır. Atan, anan sağdır. Mən ata-anamı tez itirmişəm. Neçə yaşında? 13-14 yaşı, 13-14 yaşım vardı. Hansı birinci dünyasını dəyişmiş? Anam birinci dünyasını dəyişmiş. Mənim anam Rus olub, Belarusiyadan olub. Anamı tez itirdiyimə görə də
ailem bunu həm ana bilmişəm özümə. Ana məhəbbətin bunda görmüşəm. Aha. Həm də ki ailə bilmişəm. Aha. Onun üçün çox istəmişəm bunu. Neçə yaşında evləndin sən Əfsanə ilə? 20 yaşında. 20 yaşında. Bəli. Sevdin onu? Bəli. Atanla ananın münasibəti necə idi? Oy, dəhşət. Atamla anam gözəl insan olub. Mən bilim, atam da qısqanc olub. Döyürdüm ananı. Dəhşət. Döyürd, o arada döymə olub. Çərdi məsələn. Atan ananı döyəndə sən nə hisslər keçirirdin? Dəhşət olur. Məsələn, onda da şiddətli anamın qucağına. Əfsanə, sən dayanacaqsan? Qaçırdın ananı qucaqlayırdın. Bəli. İnciyirdi də ananı, ağlayırdı. Bilirəm, ha, inciyirdi. Pis olurdu, ha. Möhkəm ağlayırdı. Belə də. Yadıma gəlmir, amma uşaq idim. Yadıma, amma mən həmişə atanamı çox istəmişəm. Nə hiss keçirirdin onda? Atana qarşı nifrətin olurdu? Az olurdu, az da olsa olurdu ki, yəni niyə bu? Heç olubmu ki, məsələn, atana qarşı aqressivləşəsən, üstünə cumasan ki, anamı o, niyə vurursun? O evlənəndən sonra olub, mən onu eləmişəm bir iki dəfə. O da bunun üstündə olub ki, yəni buna ağır cavab verib. Atan ona ağır cavab. Atam buna, hə, böyük kimi yəni. Bu da aralarında söz-söhbət olub, atama bir dəfə, iki dəfə, üç dəfə demişəm, görmüşəm başa düşmür. Əsəbləşib demişəm ki, bəsdir. Yəni olmaz. Bəsdir bu sözün demişəm. Və atanla ona görə dalaşmışdın. Bir dəfə olub, onun üstündə yəni küsmüşük, evdən çıxmışam. Yoldaşımla götürüb çıxmışam. Sən əfsanəni vurub gedəndən sonra peşman oldunmu? Çox peşman oldum. Çox. Mən özümə hələ də gələ bilmirəm ki, onu mən necə vurmuşam, özümdə olmamışam. İlk dəfə olub. Yəni onu mən heç vaxt elə vurmamışam. Heç vaxt vurmamışam ümumiyyətlə həyatda onu mən. Öz yani anası da deyə bilər, bazıları da təsdiq edir, amma heç vaxt onu vurmamışam. Özümə də gələmə, mən bunu necə elədim özümdə. O əsəb olub məndə, o içki bir yandan təsir edib mənə, çox içməyim. Bir yandan bunların o gəlinləri mənə yamışdıq verməyi, evdən qovulmağım, evdən mənə elə bir sunkalarla küçədə yağışda qalmışdım. Mən ev tutmuşam ki, bağlarımı başıma yığım, məni evdən qovdurub küçədə qalmış. Sunkalarla küçədə səhərə kimi qalan insan necə olmalıdır? Ata yox, ana yox, qardaş yox, bacı yox. Mən iki balam, bir ailəm var, onu da alıblar əlimdən. O streslər məndə yaşandı, onu getdim ona görə. Məsələn, bir adam səndən yaşamaq istəmirsə əgər, neynəmək lazımdır onda? Mən elə şeyləm, heç vaxt barışa bilmirəm. Mən heç vaxt barışmayasın? Həyatımın axırına kimi barışa. Mənim həyatımda bir nəfər olubsa, ikinci adam ömrü ola bilməz. Evlənə də bilmərəm mən. Aha. Mən onu çox istəmişəm. Aha. Ana gözünlə, ana. Dünən razı oldu ki, sən dedi düzünü de, mən səninlə barışıram. Çünki o istəyirdi onu etiraf eləsin, mən onu çox istəyirəm. Ona görə yalanlar özü bilə bilər. Əfsanə də öz bəyini sevir, çox istəyir. Mən yəni o bilir ki, mən çox sevirəm. Əfsanə də sevir, sadəcə ona özü mənə bilə bilər əzab verir. Onun etdiyi hərəkətlərə görə bezir. Sən xoşlayırsan əzab çəkəndə, yoxsa? Yox, xoşlanmıram. Məsələn, əfsanənin sənə verdiyi əzablardan xoşlanırsan ki, mənə əzab verir, gedirəm, gəlirəm. Çox mənə əzab verir, amma mən xoşlanmıram. İstəmirəm o əzabda yaşayam, çünki günü-gündən düşürəm. Xəstəliklər tapıram, ürəyim ağrıyır, məndə elə xəstəliklər olur. Məsələn, bəs sən əfsanəyə əzab verəndə xoşuna gəlir? Xeyr, xoşuma gəlmir. Aha, mən heç vaxt boş-boşuna əzab verməmişəm. Aha. Boş-boşuna, sən məqsəd olaraq olmasa ömrümün... Sən özün cəza verməyi xoşlayırsan da, yo, sən istəyirsən ki... Yox, yox, mən cəza verməyi xoşlamıram. Amma mənim, məsəl üçün, xətrimə dəyməyən adama ömür boyu söz demərəm. Nəsə, deməsələr, ömür boyu eləmərəm. O gecə sənə... Səbirli insanam, səbirli insanam. Allah mənə o qədər səbir verib. Mən həmişə bir işi görməkdən də əsəbləşəndə 50 dəfə Allah'a deyirəm səbir ver, səbir ver. Yatmaya yatmaya demirsən ki yatmışam. Deyirsən ki mən o gecə səni neynəmişdim. Adam deyir ki yatmaya yatmaya. Yatmalıydım. Mehriban, gecə saat 2-dir. Adam adamdan bir yerə çoxdur ki boşanıbdır. Saat 2-də demir ki. Gecə saat 2-də. Evdə başqa gəlin var. Hicablı qadındır. İçkili insandır. Bunun o evdə nə işi var axı? Ondan qabaq deyib də aldadıb da. Həmin gündən sonra. Mən studiya bilirsiniz necə gəldim. Dayanmır zənci, bu insanda əsəb problemi var. 48 dəfə əsəb olmamış. 48 sən dəfə yaradıbsan məndə o əsəbi, yalanlarla... İndi qulaq as, bundan sonra məsələn, deyək ki, sən onunla özünü bərabər bir görürsən, yəni bir evin altında görürsən. Mən görürəm, bəli, görürəm. Necə görürsən, necə hiss edirsən, necə təsəvvür edirsən? Yəni bir yerdə olmamızı deyirsiniz. Mən bir onu bilirəm ki, yəni o qaldığımız ərazidən uzaq bir yerdə, yəni o şəhərin o 20 sahə tərəfi yox. Şəhərin başqa bir hissəsində ondan xoşbəxt yaşaya bilərəm. Bunun yaxın adamları ki, ya bizə məsələn, yaxın gəlməsə. Rəsmən boşanmışsınız da, indi Əfsanə sabah ailə qurmaq istəsə sənə necə təsir eləyər o?
Pis. Neyin yersen onda? Uşağları almağa çalışarım. Necə? İcazə olar biz danışaq, Mehriban. Mən çünkü uşağların, onlar mənə öyrənişib, atası. Mən inanmıram uşaqlar razı ola. Birincisi, bunda qalmazlar. Bu, əgər bu, tamam, uşaqlar gəlsə, əfsanə evlənsə, razı olarsan. Mən razı olaram. İki əfsanə geçsin, evlənsin, uşaqlar səndən qalsın. Uşaqları heç vaxt vermərəm. Bir saniyə icazə. Uşaqlar mənimdə olsa razı olaram. Hə? Uşaqlarım yanımda olsa, onlarla təsallanıb bəlkə yaşaya bilərəm, amma yenə də əziyyət çəkərəm. Amma sən əfsanəsiz qala bilməzsən də. Bilirəm, qala bilməyəcəm. Qala bilməsən, məsələn, heç tapa bilməsən, nəyini yersən? Bir dənə çıxış yolum, özümü öldürürəm, başqa heç. Əfsanə, mənim sənə bir sualım var. Buyur. Bu 17 il ərzində neçə dəfə sənə qarşı belə bir hərəkət olub? Amma düzünü de. Hərəkət müəllim olmayıb, amma bilirsiniz necə hərəkət olub, yanında deyirəm. Məni ondan aparan onun pis vərdişləri oldu. Tamam, bu adam sənə qarşı heç vaxt əl qaldırmayıb da. Necə olub? Psixi hərəkətləri olurdu. Bax, gedirdi gecə saat 3, 4, 5-də hətta gəlirdi. Gözləyirdim, gözləyirdim, bir də görürdüm ki, pəncərədən baxır. Belə. Amma 17 il oturmuşsan da bu adamda. Necə oturmuşam? Çox səbirlə oturdum, çox ümidlə gözlədim. Yəni bu illər ərzində yeganə ilk dəfə idi ki, belə ağır zərbə endirirdi. Bəli, onda tam qərar verdim ki, mən gedirəm. Tamam. Mən ona dəfələrcə deyirdim, etmə, yalvarırdım, dizinə düşürdüm, deyirdim, atam yox, anam yox, bax özünə deyirəm. Mən qadın xeylağı evin materiallarını alırdım. Alırdım, yığırdım. Bax, yalan danışmıram. Yox, yox, mənə başqa şey maraqlıdır. Yığırdım mənim. Mənə maraqlıdır ki, bax, satır, bu adamın satır, sənə olan xəsarətləri, yalan. Xəsarətləri bəli. Dəfələrlə ardıcıl-ardıcıl hər dəfə olubmu? İşgəncələr veribmi sənə? O, belə yox. Belə yox. Yəni belə də normal ailələrdə olan söhbətlər ki. Var müəllim, mən maşını alandan sonra hər gün, səhər gəldim işə, Bakıya. Sən qısqanc adamsan. Dəhşət. Qısqanc istəməkdən qısqanc. Çox istədiyim, hər gün gəldim Bakıya işləyirdim. Yəni insan istədiyinə əziyyət verərmi? İnsan istədiyinə əziyyət verərmi? İnsan istədiyinə əziyyət verərmi? Mən əziyyət verməmişəm, ona həmişə yaxşı baxmışam. Mən deyim, mənim baldızlarım mənə etiraf eləyib, bax, özləri də eşidir. Mənim baldızlarım etiraf eləyib ki, anası çox gözəl qadın olub. Deyir, başı bağlı. Hətta qonşuları onun necə yalvarırdı ki, o doktor gəlin, gəlin studiyaya. Doktor birazdan saçla qorxuza. Aa, günə cavablarını deyəcəkdi. Natiq həkim gəlir studiyamıza. Xoş gəldiniz. Necəsiz doktor? Nə var, nə yox? Kefiniz, əhvalınız necədir? Yaxşısınız. Həmişə yaxşı olasınız. Xoş gəldiniz, səfa gətirdiniz. Allah sizi var eləsin. Həbibi. Bax, sən o gün onu vuranda o ölə də bilərdi də orada. Elə də elə deyil. Ola bilərdi, hadisədir. Bəs onda özünü necə hiss eləyəcəydin? Ölü kimi, başqa nə deyim? Mən onu bilmədən... Sevdiyin adamı öldürmüş olacaqdın da. Və sənin iki uşağının da ömür boyu sənə nifrətini qazanacaqdın. Bəli. Elə də elə deyil. Bəli, bəli. Həm sevdiyin insan həyatda olmayacaqdı, həm də sevdiyin insandan dünyaya gələn iki uşaq ömür boyu sənə nifrət eləyəcəkdi. Çünki dərrakəli, ağıllı, başlı uşaqlardılar. Anasını elə öldürüb, atası necə öldürüb? Yəni, qısqanışlıqdan baldızım deyir, gəlirdi deyir. Deyir, gecə o qədər qorxaq, insan anam deyir, əsir deyir, atam içəri girəndə. Deyir, bıçağı bütün bədənində deyir, mənim anam, belə. Sənin kimi yalan olmayıb. Danışıram, düzün mənim anam sakit anam. Yox, qulaq asla, qulaq asla. Səndə biraz mənə dil var. Onlar da hamı sənə qarşı elə olmur. Evin kişisi mənəm. Sən stolu mən yumruğa vurursan. Sən qulaq as. Mən bu sözləri yalan demirəm ki, anavı incidib. Çox dəhşət. Necə edirmiş? Evdə kişinin sözü keçməlidir də. Qadının sözü keçmir. Bıçaqla, şiddətlə, döyməklə. Deyir, qız deyir ki, əlin Allaha qaldırırmış ki, məni tez öldür, ya Rəbbim. Deyir, hətta deyir, ölməmişdən bir gün qabaq deyir, onu yataqda deyir, bilsiz necə sıxışdırıb ki, sən yalan deyirsən, sən belə eləyirsən, iftira atırmış qadına. Yəni, demək istəyirəm ki... Sən deməsən, mən atamı oxşamışam. Yox, sənin hamısı qohumlarım deyir ki, əsəb. Qısqanlıq var ya, məndə o da ki, bu deyir ki, səni istəmirəm, mən o qısqanım, ona görə qısqanım. Desə ki, səni sevirəm, mən niyə qısqanım? Sənin kaş ki, qumar oynamazdın. Kaş ki, o, hə, bax, kaş ki, evi dağıtmazdın. İndi də mi oynuyorsan? Yox, hey, mən o yola oynamıram. Məndən sonra oynamıram. Gətim mən o yolda yoxam, ümumiyyətlə, sonra oynamamışam. Əsənə, yəni...
kəş məni yormazdı. Mənim fikrim barışmaqdır Zaman bəy. Sizdən xahiş edirəm. Mənim əgər problemim varsa, sizdən kömək istəyə bilərəm ki, mənə yüngül də olsa biraz əsəblərim yerində olmaya bilər. O problem deyil. Mənə biraz mən sənin tiklərin olduğunu görürəm, çiynini atırsan. Biraz əsəb məndə, bədəmdə də biraz əsəbdən bilirəm ki, nerodermit olur, səpkilərdir. Çox əsəblər, yuxusumu pozmuşam, gecələr yatmamağım mənə biraz əsəb işlərimə gedə bilmirəm. Ona görə yəni imkanınız varsa barışın. Bir şans bəlkə verəsən insana. Barışanmaq istəyirəm. Yəni iki balan var. İki balama xatir. Və mən sizə bir şey deyim. Əfsanə. Əfsanə əslində burada mən analar görmüşəm ki, övladlarını atasına qarşı elə qoyublar ki də uşaqlar atasına belə və yaxud da ki anaya qarşı elə qoyublar deyə ha Nigarın oğlu. Nigarın oğlu bura gəldi elə bil ki düşmən yanına gəlibdi. Anasının yanına gəlməyib. Elə bil düşmənlə qarşılaşırdı. Bacısına da belə getmirdi, əlini belə tuturdu. Baxaram da, baxaram, gedərəm də məndə belə qıcıq yaratdı ya, əsəb yaratdı. Amma sənin balaların ikisi də deyirlər ki, biz atamızı da sevirik, anamızı da sevirik. Zahir müəllim, bir dəfə o nədir sözün dedi, nədir? O da öyrətmir. O yaxşı tərbiyə verir, o yaxşı anadır, mən bilirəm. Bəs yaxşı ananın başına vurub qanadırlar. Səhv eləmişəm, mən ona üzr istədim onunla. Yəni səhvdir də hər. Nə üzr istəmsən, adam ölə bilər də. Amma eləmişəm, sən indi üzrünü saysan. Səhv deyil o. Adam ölə bilərdi. Doktor, bir dənə o görüntüyə baxın sən Allah. Bir dənə həkimə də göstər o görüntünü. Xahiş eləm, açıq göstər, qoy görsün. Bir efirə yox ha bura, doktora. Bax, ya adam gör nə günə düşüb, buna bax. Üstünə bıçaq çəkmisən, başına kafellən vurmusan. Qardaş, bunlar hamısı cinayətdir. İndi səni bağışlayır, nəyəsə xatir bağışlayır. O onun böyüklüyüdür. O gün eləmə. Burada, o gün burada Aslan Aygünə Yüngülvarə əlin qaldırdı belə de. Gedirəm məhkəmədə görüşəcəyik səndən. Polisdə və məhkəmədə. Mən bir də o səhv eləmirəm. Bu qadın bu boyda həngamədən sonra səni bağışlayıb ərzəsin geri götürüb. Bilirəm, mən sənin gül kimi xanımın var. Bilirəm. Gül kimi balalarım var. Qeyrətli, namuslu xanımın bilirəm, var. Qardaşının yanında qalır. Qeyri yerdə qalmır. Qardaşı qoruyur onu. Onun əzizləri var, doğmaları var. Sən onu yiyəsiz bilmirsən, eləmirsən. Yox, yox. Onun üçün mən onu vurmamışam. Mən prosta biraz içkili, əsəbi olarım. Aramıza girən o gəlin məni bundan o vəziyyətə salıb bax bunu. İnsanlar var ki, əl-əl belə xanım axtarır ki, mən belə xanımım olsun, belə gözəl balalarım olsun. Bilmirəm Zahir müəllim, xahiş edirəm sizə. Sən sevgini belə etiraf eləməzlər, qardaş. Əvvəla bu məsələdə mən düşünürəm ki, indi hüquq mühafizə orqanları yəqin ki, bu məsələyə yenə baxacaq, yenə baxacaq. Əgər sən şikayətçi olsan, bir ildir boşanmısan, aliment verirsənmi? Bəli. Aliment də verirəm, belə artıqlamasından da pul verirəm. İncidir müəllim. Alimentə bir neçə dəfə şikayət etmişəm. Hətta bu axtarışda. Mən də, bax görürsünüz, yalan danışır. 36-cı polis bölməsi. 36-da incidib. Etiraf eləsin ki, incidib. Yox, 36. Demişəm gəl qal başqa yer. Böyüdür. Sən bu qadına təhlükə yaratmamalısan. İki dənə oğul böyüdür. Bilirəm. Və sən özün də, yəni onu bir onunla danışdın, misalçın o mənə bildirdi ki, onun heç bir şeyi yoxdur da, heç bir pis hərəkəti yoxdur. İndi sən bunu sevirsənsə, madəm ərzəni geri çəkirsənsə, Nicar bu ailəni xanım, ondan sonra necə mən olsam, mən sənin yerində olsam, mən biz təhrik edə bilmərəm Nigar. Mən biz... mən polisə, mən özümü deyirəm. Hə, yox biz qarışmayaq. Yox, yox. Yox, özün bilərsən, ki? Amma mən polisə gedərdim və polisə deyərdim ki, mənə belə bir şey eləyib qanunən cavabdehlik daşısın. Mən eləyərdim. Sən onu başqa türlü sevə bilərsən. Axı bizdə iki mənim uşaq var. Mənim sevgim özümə hörmətlə başlayır. O mənim deməli bəs yaxşı ki, iki uşaq var. Sən iki uşağı da yetim qoyacaqdın, anasız qoyacaqdın da. İki axı bizdə ki, sən bir dənə ərzəni geri götürməyə görə deyirsən ki, axı bizim iki uşağımız var. Özün vurub adamın başını partladıb qanına qəltan eləməyə deyirsən. Bəs niyə düşünmədin? Zahir müəllim, mən başa düşürəm. Mən indi səhv olub da, olacağa çarə yoxdur, bu olub. Bunu indi yoluna qoymaq lazım. Mən də o hərəkətdən sonra bir də o hərəkət eləmərəm ki, ömrüm boyu eləmərəm. Qardaş, kim garantiya verir ki, mən bir də ona yenə demişəm, bir dənə sənə ağrı edim. Mən şəxsən qələt eləyərəm, deyərəm ki, barışın və ya bir yerdə olun, bu mənim işim deyil. O qadın səni özü qəbul eləyəcəksə, özü bilər. Özün burada mücadilə apar, onu qazan. O başqa məsələ. Yeri gəlmişkən, sənin telefonun 36-cı polis bölməsindən dağılır, zənglər gəlir. Götür bir cavab ver, gör nə istəyirlər.